Ermənistanda baş nazir Nikol Paşinyanın rəhbərlik etdiyi Mənim Addımım Alyansı iyunun 20-sində keçiriləcək növbədən kənar parlament seçkilərində qalib gələcək. Nüfuzlu Beynəlxalq Fitch Rating Agentliyinin son hesabatında belə deyilir. Agentlik Ermənistanın durumunu stabil proqnozlaşdırılaraq ölkənin kredit reytingini B üstəgəl səviyyəsində saxlayıb. Fitch 2-ci Qarabağ müharibəsindən sonra Ermənistan hökumətinin ölkə iqtisadiyyatını böhrandan çıxarmaqla bağlı səylərini müsbət dəyərləndirib. Bununla belə, Fitch ekspertləri Qarabağ bölgəsində vəziyyətin gərginləşəcəyini istisna etmirlər. Ötən ilin noyabrın 9-undan 10-una keçən gecə Rusiya, Azərbaycan və Ermənistan arasında üç tərəfli bəyanat imzalanandan sonra İrəvanda Paşinyanın istefası ilə bağlı tələblər səngimir. Paşinyanın hakimiyyətini qoruya biləcəyini düşünsək də, ölkəni çox ağır böhran gözləyir. Müharibədən sonra Ermənistan hökumətinə etibarın zəifləməsi ölkədə ciddi struktur islahatlarının aparılmasına və korrupsiya ilə mübarizəyə ağır maneələr yarada bilər. Qarabağ müharibəsindəki məğlubiyyətin nəticələrini Ermənistan yaxın perspektivdə aradan qaldıra bilməyəcək. Erməni qaçqınların çoxluğu, habelə ATƏT-in Minsk qrupu çərçivəsində aparılmış və fiyaskoya uğramış danışıqlar prosesinin bərpasına zərurət duyulması da çətinliklər arasındadır. Qarabağda Rusiyalı sülhməramlı qüvvələr olsalar da, vəziyyətin gərginləşəcəyi istisna deyil. Müharibə habelə təhlükəsizlik və iqtisadi münasibətlər müstəvilərində Ermənistanın Rusiyadan asılılığını daha da artırıb. Fitch-in hesabatında belə deyilib.